Sizi yenə Fransaya, dənizkənarı Alp dağlarının ətəyindəki mavi sahillərə aparmaq istəyirəm. Bu dəfə də yol yoldaşımız Formula 1 qəhrəmanı Arif Rəhimovdur. Keçən filmdə Arif Rəhimovun Monakoda açdığı şirkət vasitəsilə Fransa da bir başqa şirkət qurduğunu, bu şirkətin isə burada ümumi dəyəri 5 milyon avro olan iki yaxt da aldığını demişdik. Bu araşdırmamızda isə həmin yaxtaların harada lövdlər salınmasından söhbət açacağıq. Alma alma ağacından uzağa düşməz deyirlər. Arif Lähimovun Fransa'da tapdığımız villası da sən demə yaxtalar olan yerdə imiş. Amma bu villa üçün Nazir Balası bir neçə dəfə çox məbləğ tərləməli olub. Əminəm ki, Monakodan 10 kilometr məsafədə yerləşən villaya öz yaxtasında üzüb gələndən sonra damaq çıxıb sərinləməyin keyfi ona bu bətəcliyi unutdurub. Bəlkə bizim üçün Maşa baxan Azərbaycanlı üçün bu pətdərcilik kimi görünə bilər. Amma Arif üçün villaya xərclənən pullar sanki qəpik quruşdur. Arif Rəhimovun Fransayadək iznə düşməyimiz sizə təəccüblü gəlməsin. Adi biznesmen olsaydı istəyir var dövləti başından aşsın. Kiminə elə gərək qazanıb istəyir hər yerdə evi eşiği olsun bizə nə amma bu villanı alanda ondan sonra yaxtalara da milyonlarla avro ödəyəndə bankdan kredit götürməmişdi axı. Üstəgəl atası yüksək vəzifədə idi. Özgərlərləri də şaffaf değildi. Odur ki, nə qədər ki məmurların və onların ailə üzvlərinin gəlirləri və xərcləri Arif Rəhimovun can atdığı Fransanın dubturu dəniz sahilləri kimi şəffaf deyil, soruşmaqda davam edəcəyik. Bu milyonların mənbiyi nədir? Təşəkkürlər könüllülər. Buna görə də bu villanı axtarıb tapandan sonra qərarə gəldik ki, onunla nəyin ki Formula 1 avtomobillərinin uğultusundan əsəbləri xarab olan Bakı sakinlərini bütün Azərbaycan vətəndaşlarını tanış edək. Həm də axı o villa sənin Mənim pulumuzla alınıb. Elə deyil, gördüyünüz villanın layihəsini İtalyan arxitektor Giancarlo Marusi hazırlayıb. 70 yaşlı bu memar İtaliya və Fransa da onlarla binanın tikintisi və bərpası layihəsinin məlifidir. 2012-2018-ci illərdə o Bakıda 2, 2019-2020-ci illərdə isə daha 2 villanın eksklüziv layihəsini hazırlayıb. Mən demirəm Memar öz fərdi saytında bu haqda məlumat verir. Yəni Azərbaycanda da onu peşəkar memar kimi tanıyırlar. Bu villaların arasında Arif Rəhimovun da villası var ya yox bilmirik. Heç onu da bilmirik ki, Arif onu Bakıdan tanıyır, yoxsa İtaliyada yaxud Fransa da tanış olub. Axın memar Maruti elə Arifin Fransadakı villasının yerləşdiyi kiçik yarmada da 5-6 villanın layihəsini cızıb Tikintinin başlanmasına yerli hakimiyyət hələ 2014-cü ildə Rus Investor şirkətinin sahibi olarkən icazə verib. Amma Monakoğlu Rus Investor Sergey Smirnov Monako bankından kredit götürsə də tikintiyə başlaya bilməyib. Arif şirkəti ondan alandan sonra Giancarlo Marutti layihəyə azı 2 dəfə əl gəzdirib. Tikintiyə isə Arif villanın sənədlərini alandan 11 ay sonra 2016-cı ilin Noyabr ayında başlayıb. Sizə asan gəlməsin. İyun ayında Bakıda 1-ci Formula 1 yarışı olmuşdu. Ona qədər hazırlıqlar, yarış, bitəndən sonra başgicəlləndirən musayibələr. Bir sözlə, yəqin ki, heç Villa Arifin yadına düşmürdü. Hə, əziz dostlar, indi isə gələk villanın tikintisinə. Tikinti işlərini Unico Azur şirkəti aparıb. Şirkətin indi mövcud olmayan saytını əldə etdik. Orada da bu villa barədə məlumat var. Tikintini aparan şirkətin Unico Azur olduğunu elə Google xəritələrdə təsdiq edir. Bu Google şəkillərində tikilən binanın sahəsi barədə də məlumat var. Bir az yaxınlaşdıranda 300 kvadrat metrdən çox olduğunu bulanıq da olsa görmək olar. Çinti işlərində iştirak etmiş Gian Marco Rizzo şirkətinin internet səhifəsindəki bu şəkillərdən isə villanın tikintisinin müxtəlif vaxtlarda necə aparıldığını izləmək olar. Bizdən fərqli olaraq Arif Rəhimovun onu canlı izləmək imkanı olub. Fransadakı rəsmi mənbələr villanın tikintisinin 2019-cu ildə tamamlandığını deyir. İndi Fransaya gəliş-gəlişdə koronavirusa görə çətinlik olsa da, Google bizə Villa Le Creoliya kifayət qədər yaxından tamaşa etməyə imkan yaradır. Yeni villa General Charles De Gaulle bulvarı ilə Corniche prospekti arasındakı 3119 kvadratmetrlik sahədə köhnə villanın yerində tikilib. Yəni Arif üçün aldığı villanın özü yox, yerləşdiyi torpaq lazımdı. Azərbaycanda olsaydı, heç şübhəsiz ki, yeni villa daha geniş ərazidə tikilərdi. Bunun üçün yaxınlıqındakı ağacları ekskavatorun tirtilə altına verərdilər. Amma Fransa da layihədən kənara çıxmaq olmaz. Baxın, hovuz villaya bitişik tikilib. Necə deyirlər, otağından ayağını kənara qoyan kimi hovuzun ilıq suyuna baş vurursan. 2 mərtəbəli villada bir neçə yataq otağı, geniş zal, mətbəx, 3 sanitar qovşağı var. Villanın damı isə isti yay günlərində günəş vannasını qəbul etmək üçün uyğunlaşdırılıb. Villanın girişində və altında 4 minlik maşını saxlamaq üçün 2 qaraj var. Arifin villası dənizin qumsal sahilindən hava xətti ilə bir neçə metr aralıdadır. Təpədə yerləşdiyinə görə dənizin dalğalarını, üzən kater və yaxtaları binokusuzda rahat görmək mümkündür. Arif Rəhimov orada bilirsiniz kimlə danışdır. Onun qonşuluğunda Özbəkistanın keçmiş prezidenti İslam Kərimovun qızı Günnə Kərimovanın villası var. Ümumiyyətlə Kafferratda olan 600-dən çox villanın yarısının əcnəbilərə, xüsusilə keçmiş Sovet respublikalarından, o cümlədən Rusiya, Ukrayna və Qazaxstandan olan alqaq və biznesmenlərə məxsus olduğu bildirilir. Kim bilir? Arif Rəhimov burada villası olan bəlkə də yeganə Azərbaycan vətəndaşıdır. Bu yarımada dəniz sahilində gözəl istirahət məkanı olmaqla yanaşı, daşınmaz əmlaka yatırım yolu ilə pulların ölkədən çıxarılması və bəzən həm də çirklikli pulların yuyulması üçün əlverişli yerlərdən biridir. İndi isə Arif Rəhimovun Fransa'da bu villaya necə sahib olmasının tarixçəsini danışım sənədlərlə elə bilməyəsiniz ki, əlimi villanın üstünə qoyub deyirəm ki, filancəsindir. Nitsa metropolunda yerləşən Saint Jean Cap Ferrat eyni adlı yarımadada da kiçik qəsəbədir. Sahilində yüzlərlə qayıq, kater və yahtalar olan liman var. Çox güman ki, Arif yaht da almaq sevdasına burada 2015-ci ilin dekabr ayında villanı satın alandan sonra düşüb Bu o vaqtdı ki, manatın fevral ayında birinci devalvasiyasından sonra Bakıda iyun ayında başa çatan birinci Avropa oyunlarının tüstüsü dumanı dağılırdı. Formula 1 yarışına hazırlıq təzə-təzə başlayırdı. İkinci devalvasiyaya isə saylı günlər qalırdı. Beləliklə 2015-ci ilin noyabr ayının 14-də Arif Rəhimov və onun həyat yoldaşı Cahan Niyazi qızı Rəhimova Monakonun Sinco şirkəti ilə Fransadakı Villa Le Creone şirkətinin səhmlərini almaq barədə anlaşırlar. Bel kimi razılaşdırılan qiymətin 10 faizi, yəni 1 milyon 530 min avro da ödənilir. Tərəflər arasında danışıqlar isə ən azı oktyabr ayında gedirmiş. Çünki sənədlərdə yazılır ki, Sinco şirkəti Fransadakı şirkəti satmaq barədə qərarını hələ Oktyobrun 22-sində verib. Bir neçə gündən sonra isə Gənc Ərarbat Monakoda RF Property şirkətini yaradırlar və dekabrın 14-də səhmləri almaq barədə anlaşmada öz adlarını şirkətin adı ilə əvəz edirlər. Villa Leclercoli şirkəti bayaqdan haqqında danışdığımız villanı idarə edən daşınmaz əmlak şirkətidir. Rus investor onu 2012-ci ildə satın alıb. Villanın alqı-satqı müqaviləsi. Diqqət edin, dekabr ayının 24-də bağlanır. Villanı almaq üçün Rəhimovlar, Smirnova 15 milyon 300 min avro ödəməyə razılaşdılar. Bizim pulla 30 milyon manat. 30 milyon. Cəmi 3 ləvəl Smirnov bu villanı fransız ailədən təxminən 8 milyon avroya almışdı. Smirnov Rəhimov qədər varlı deyildi. Buna görə fransızlara pulu 2 dəfəyə ödəyə bildi. Arif Rəhimov isə Putin çəsəsinin ağzını açıb Smirnovla razlaşmanın bir hissəsi kimi onun UBS Monaco bankına olan 8 milyon avro borcunu ödəyir. Villanın alınması barədə müqavilə Kan şəhərində imzalanıb. Rəhimovların adından müqaviləni onların bu şəhərdəki vəkili imza atıb. Müqavilədə Rəhimovların Bakıdakı yaşayış yeri kimi Tolstoy küçəsi 191 nömrəli evdəki 30-cu mənzil göstərilir. Bu mənzilin pəncərəsindən Formula 1 yarışlarını izləmək olmaz. Ekspertlər Arif Rəhimov kimi ölkə vətəndaşlarının Fransa da belə bahalı mülkləri birbaşa öz adlarına deyil, şirkət vasitəsilə almasının səbəbini belə izah edirlər ki, bu onların sahiblərinə birinci mərhələdə ölkədə yaşamaq izni, gələcəkdə isə vətəndaşlıq almaq imkanı yaradır. Nə bilmək olar, 4-5 ildən sonra Formula 1 yarışları başa çatacaq. Pullar da kəsiləcək. Onda gedib sakit, səs-küydən uzaq villada yaşamaq da olar. Sağ olun.